Salam dostlar, necəsiniz? Bugün PUBG oynayırıq. Gördüyünüz kimi PUBG-dəyik. Karakterlerim və kostüm dəyişirəm. Kostüm olsun bu kostüm. Bu mənim xoşuma gəldi. Bu olsun. Neyisiniz? İşləyicilər. Mən dedim, hələ car parking videosu gəlir. Car parkingi də yeni yeniləmə gəlib. Beta'da olanlar girib yeniləyə bilər. Qəşək özəlliklər gəlib. Ancaq mən yeniləyə bilmədiyimə görə video ata bilmədim. Evi yox, axı ki PUBG atıram. PUBG videosu gəlir. Yerə oynasın. Biz də başlaya vuray. Oynayıb qutarına qədər inşallah başlayarıq. Başlasaydı yalı olar diye. Oy da Magan ol 42. Görsəz belki burada bir şey eləyirsiniz. 90-691 adım. Adım PUBG'də. 90-691. Gidip PUBG'də yaza bilirsiniz. Mən çıxacağım. Tapancalarıma da baxın. Size göstereyim. Her şey fulldur. Baxın. Full. Hamısı fulldur. Çünki mən özüm də full oyuncuyam. Getdi yallah, bismillah. Biraz xod verim. Az danışacağım çünki. Bu oyunu oynayanda az danışıram. Çox danışanda hər dəqiqə başı tak. Hər gülləyə tuş gəlirəm. İndi mən buradan pusu ilə... Uy, Donnie də vurdu. Normaldır. O başlangıcda... Buradan gələcəyik. Bir dəqiqə taramaya gedirəm. Ölmə. Ala. Nəyinə də? Harı, qaşay oynayırlar ha. Videoda olanda prolar düşürür mənə. Belə normalda çox ağlı oyuncuyam. Belə normalda, yəni özümə uyğun oyuncular düşəndə 20 kilosuz kilə qədər gedə bilirəm. Kimə öldürsən, hə? Taradı mı? Səbləşdim, taradı. Heç kəs, buradakı adamlar mənim danışdığım dili baya düşsə, mən burada ne tarayacağını baya düşsən. Dalımdan. Zaman. Məsələn, mənə demərəm. Deyək, səbirli olun. Bu yana təkil adam var, adam. Görmüşəm. Oldu, təkil kənar. Yuxum var, gəl. Qaçdım ha. Gülləsinə tuş gəlməməli ya. Gəldi, pis olacaq. Şimdi ya, xardan vur. Tarayıblar və heç kəs yoxdur ya burada ya. Gəlib tarayırlar, heç kəs yoxdur. Gəlib tarayırlar bu yanları. Yatıbları bizimkilər. Gəl ədə. Gəl. Gəl sürüşərə. Oy, başından güllə qoydum, yoxsa mənə belə gəldi. Videoda baxarsınız. Qoydum ya yox başından güllə, mənə deyərsiniz. Qoydum ya yox başından güllə, mənə deyərsiniz. Çünki mən elə bildim ki, başından qoydum da güllə. Hadi yerə uzun. Mərmi dəyiş. Səni mən öldürmərəm. Sən mənim gülləmə tuş gələrsən də bir gün. Oy, öldürün onu. Onu öldürün, mütləq öldürün. Pis şey güclərə gəldi. Başqa yolu yoxdur, abala. Adam var özdə. Mən riskli yerdə qalmışam. Elə bilirsən nə var? Gəl nə? Bilirsən nə? Oy, sənə. Bəzən belə olur da, uduzuram. 8 səviyyə, yəni karakterim 8 səviyyədir. Mən buranı möhtəşəm oynayıram. Videoda yəm deyədi, nədənsə həyəcan bürüyüb mənə. Həmin ki, həyəcan bürüyür də videonu. Telefon zəlitkadan çıxardım.
çıxartdım da Letka'dan. Artıq daha rahat oynayacağım. Adaptörün toku qoymurdu bir yandan da oynamaya. Artıq daha rahatam. Oha, girən kimi başladı. Mən 0-2 ilə başladım da onda. Haydi, mən bot biləcəyim bunlar. Həmişə başlangıcda hiç ilim mən almaq istəyirəm. Oraya güllə atıram ki, buraya da gəlsinlər. Yəni, burada da adam var da. Pusudayam. Oy, doldan geldi. Sen hemen tutup öldürmərəm. Oradadır, baxın. Açıq aşkar oradadır. Qoydum güldən onun başını. Öl də day. 2 il ölürləri bunlar. Ölümsüzlüyü basıblar, nə basıblar? Əhsən. Çox təhlükəlidir. Pusudadılar. Bir dəqiqə. Al, hardan vurdu? Al, əlivə bombanı cəsəbləşirəm. Of, bombanı atmadı ye. Cəhəndim. Bombanı ataydım. Al, əlivə bombanı ye. Atlana batacağım. Deyik, atlama yadadır. Dostumu öldürdüm. Mənası var bunun. Bax, al sana. Oy da, mənə də zəyim də. Bax, deyik. Uzan yerə. Allah, sizi dost bilirəm də məndə. Bunu necə şey edirlər, özlər konsula şey edirlər. Ayda, mən videodayam beləyəm. Çıxacağım videodan, indi əla oynayacağım. Ondan nifrət edirəm də elə. Çıxacağım videodan əla oynayacağım, ona nifrət edirəm. Heyecan deyirlər ona da. Cəzasını verdi mi? Nə olub ki? At! Vura bilməyib mən et. Quyruğun nərərə? Vura. M4'ün altına alamadım. M4'ün altın var. Killing spree for the blue team. Oy, hardan? Əsəblərlə oynamayacaqlar. M4'ün altını aldım əlimə. AKM ilə də yaxşıyam, M4'ün altıya proyam. Evet. Canım az deyil, çıxaram. Ama hardan? Bırakmayın da dala. Bunlar burada dala bırakılır. Dur. Oy. Ölmüyor. Əli oyunlara 3-2 ilə çıxdım. Əli, mən niyə bu qədər 3-2 ilə çıxıram? Ağlamaq istəyirəm. Mənə elə yaxşı adamlar düşürdü. Proları verir. Bəlkə geyimə görədir. Geyimə güclü bilib mənə güclüləri verir. Dəhşət güclüdürlər onlar.
silahları da efekt gücüdür. Size 60 FPS'de bir tane video atıram. Bir tane like atsa zəli olar diye. Videonu bir de axıra kadar baksanız, laf kaşı olur. Videonu axıra kadar baksanız, kaşı sürprizler olacak. Yani ben... YouTube'un sürprizleri var 2-3 tane. Eğer çok videoyu axırına kadar baksa, çok videoyu bir tane YouTuber'ində, YouTube'un sürprizleri var, her gün bana inanın. Baksız əli olar. Yani, o sürpriz mənim defa qabağıma gəldi, nə bilim. Mənə şey hədiyə eləmişdi, adı yanından tutunlar. Mənə bir dənə abonatı hədiyə eləmişdi, özü mənə abone olmuşdu, elə bir bəlkə. Elə bir şeydi yani. Və burada mənə görə deyilir. Aha, adam. Ədə, hara qaçırsınız, axı, cüzə sizi. Cip-cip cüzələrimi oynayırlar bunlar mənə, cip-cip cüzələrimi. Cip cip cücelerim benim kaça cücelerim cücü ipa cücelerim cip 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 cücelerim cip cip cücelerim cip cip cip. Ağla, ben görenden sonra vurur. Ha botsuz ha, burada ben pusutuyam he. Burada bir tane pusu da kalın. Biriz olsun kardeşim. Pusu kuracağım, biriz olsun. Arkadaşlar bunu burada aşağı deliyorum arkadaşlar. Tək başımayam, o da... Başı zıloyam, ne kadar? Ölmə, 4 nömrə. Ölmə! Öl geçsin, hə. Bunlar kaçırlar, hə. Kaçan insanlar, korkur. Ali, öldürməyi cıza verin də. Ali, siz nə sizə mən pusuma... Aa, bu kızı da öldürə bilmədim Ayça. Dördün əmrə kifağında mısın səni? İmkan ver videodayım o kişi mən. Bildim gələcəyin orada. Ay da necə vurur axı bu? Ay da, da ikimizdə də AKM-di. Məndə full gücdə AKM-di. Hardan vurur axı bunlar, ay Allahım məsələla. YouTube videosunda olur, mənim bir şey olurum. Qaçmayın doyana, doyana nə var axı, nə hədiyə edirlər. Gördüm aradım. Adam lazım. Ne kadar adam gelmeli buraya ki ben. Bak o gördün. O benim yerimi bilir. Bacıyorsan hareketler eləyir. Bacıyorsan benim yerimi bilir. Ona göre böyle hareketler eləyir ki. Gelip beni öldürə bilsin de. Hamışa buradaki pusu işe yarayarı. Girovana gir. Öldürmə istədiyim adamı öldürdüm. De buradan gəl acaba. Hələ naxadı öldür də. Naxadı öldür. Görən kimi vur. Mənə tuş gəlirlər elə. Videoda da PUBG oynamaya öcəşsən, videoda PUBG'ni. Haka şey, videoda PUBG'ları... Da al badal 2 dənə. Öldü, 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 öldü. Qaşay. Heç kəs gəlməsin. Bunlar elə gec öldürürlər de. Mənim Wi-Fi'nda problem var ha. Həqiqi Wi-Fi'larında problem var. Azərbaycanlı sizə razı, sizə bu da siz. Belə yerkənə çizmiş fasonda.
Öl, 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 öl. Team victory. Son darbeyi Magan 42 vurdu. Yani 90 ispi 691. Evet. Bayağıdan da direşir ama bunlarla. Gel. O silah bana lazımlı silah. Bir kaşay silahdır. X verim. Bunun yerine o silahı alın. O silah balaca ve taramalı silahdır. Yani taramalı silahları sevirəm. Bundan ben oynayıram onlardan. Kuşan. Getdi. Gedəm. Ruslar da var dostluğumda. Ermənistan bayrağı Azən mənim Seymurdur dostumdur. Ermənistan bayrağı var. Azira. Orada bir tane şekil var. Ermənistan bayrağı üstünde adam kalır. Ha, o benim dostumdur. Ermənistan bayrağın Azib. Şahsın. Şahsın Azib. Bunu taramaya ləzzet edir. Görürsən necə tarayır. Bunu taramaya ləzzet edir. Mənim bu çıxdı. Mən bununla da yaxşıyam. Ama deyelim ki M416 AKM'e kadar değilim de yani. Sata bilmez de bu silah benim AKM'ime. M416'ımın lezzetine. Ve sata bilmez. İhtimali yok lan verme. Sürüşmeliyim ki. Beni görmedin mi? Baka siz kardasınız ha. The blue team has scored. Aha bizden öldürdü akşam. Bizden biri öldürdü adam. Biri de öldü. Silahın özelliği bu. Dönü hava taradı gördünüz. Ben biraz bundan içtiğimi hoşuma geldi. Taradı. Taramalı. Mermi tez tarır. Hadi mermi. Mermi problemi var bu silahta. Mermi problemi var bu silahta. Alat. Necə oldu ye? Silahın çok tez mermi seyir. Al hakemi. Söhbəti AKM ilə bağlayacağım. AKM'dan başka yalandır qardaş. AKM M416 bu. İki silah, yani benim en sevdiğim silahlar. Adı necə yeri uzanıp öldürür məni? Mən deyirəm buna maz ölür. Aman. Kızlara özelliği var ya bir PUBG'de. Haygı ya bir özelliği var. Ala haygı özelliği var bunları necə vurur? Ala M416 niye? En sert gülden atan silahımdır. Gel. En sert silah. Bildim o mənə qara pusubkar da məni öldürsün elə. Mən bildim. Ama Magan o 42 ama botun mod değil ama. Nice shot. Nice shot koyarım bile başıma git. Git adam bile. Sen de öldür de. Öldürmüşüm ak adam. Öldürdüm o kimse. Pusu da. Hala köy kömeylemeyeydim he. Etdi mi? Affedmedim. Sonra benim mermim az diye ona göre. Benim mermim. Ama mermi kaçlandı. Mermi öz özüne gitti. Ama vurursan kaçırı. Kaçmadı, korkaklar kaçırı. Kaçmasalar kızı ben öldüreceğim, pis öldüreceğim. Hara kaçsana, hara kaçsana. Ay ne kadar güllü attım hemen buna. Deyine deyine oynamaydan sallaşıram diyeceğim. Harda diye bu. Hardan bu böyle bak, silahlar tapıblar bunlar.
Güçlendirilmiş AKM her şeyim. Bildiğin. Evet. Oy, bu neydi? Mark Hadi bunu AKM'ni aldırırlar da bunlarda. En güçlü silahım. Tarayacıyım. Ağlatıp buyum. Hay Allah'ıma salli ala Muhammed vali Muhammed. Allah'ın duasını eriysen sen dua eliyen düzür. O birisi şeriysen bu düzür. O birisi beğeliysen o birisi o düzür. Lesseblerin oyunları bunlar. Kızın elindeki silah ne cak? Böyle ben pezdirip bayağıdan de. Öldürdüm ahır. Çık yukarıya. Bunu al. En aşağıya. Gel indi bura. Bir de taraf şov. Allah'ım ben. Öldü. Öl yere gidiyor. Half of the match is over and the red team is in the lead. Ne kadar prodlar ha bunlar. Full başımda kask var. Özümü koruyuram. Target down. Onu da ben cezasını verdim. Fall back to safe zone. Dalından adam da vurdu. Bayağı bana gelir. İki nefer ölmesin. Hadi ben de gel ihtiyatlı olayım. Ben de gel ölmeyeyim. Ama ben öleceğim, ben şey demeyeyim. Ben ölerim. Red team victory. Ay, öldürdü. 12 kill çıktı. En asan kill 12 kill'di de. Ben 10 kill'den çok alırım. Videodayım, hayatım bölüyüp beni. Başla. Hala ilk sabahsa bilmedim. İlk sabahsaydım herhalde. 8 ve 8'e girecektim. Çıkar yine buradan girerik. Bir iki tane kill alalım bunun artın girek. İki tane kill alalım, üç tane kill alalım abala bunun artın mı? Yok ha, çık buradan. Çünkü adam danışır. Susturabilir ama sastarın onları. İstemedim de. Böyle 8 nefer öz dostu bu götürsün, öz dostu bu. Oy, davaya girişe sen de burada. Ah bah bah bah. Alınsaydı götürerdim. Sekiz nefer yıkılana kadar gelirim. Gözüm sekiz nefer yıkılsın gelirim. Şükür girdiler. Ben de girdim. İki saatte bunların girmeyin gözlerim. İki saat geldi iki dakika da. Girdiler axır. Çoklu adam girir axır. Ha. Ona göre de gelay buradan M416'mızı alay, AKM'mizi alay. Ay, AKM'nin mermisi fulldü indi. Al AKM'ni. İndi gelir buraya. Hardan vurdu onu. Adam.
Benim zaman niye bu kadar azaldı ha? Normal değil ha. Bu normal olan şeydi. Artma aldı zaten. Almalıya benim 416. Bildim arınca zaten. Ala böyle profesyoneller var. Ay ilk defa gördüm burada profesyonel. Tabiri çeliyorum. İlk defa burada profesyonel gördüm bir adam. Mən indi gülüm də qoy gülüm ki kart olmasın da yazıq diye axı. Gülürək orada. Kart olmasın da. Oydat. Çıxacağım videodan indi ya səbəşirəm Çünkü videoda olmayandı mən hələ əla oynayıram. Bu nə diye axı nə istəyirsin qaçsın da. Zibildilər hə. Geyga, ben nervime işledi. Geyga. Uydum. Ne oldu? Ne de? Mane de? Bunlar bana hordan vurdular. Bu bugları nedeninden bu çileceğim PUBG'ni oynamayacağım bir dayı. Çok böyle bug'lı oyun diye PUBG'ye. Boşundan vurdum yoksa vurmadım. Videoda dayandırıp bakarsın. Vurmuşam şu adamı halam harandı. Ben öldürmeyi. Da bir nömrə. Sən Allah bəlavı versin bir nömrə. Öldürməyin də bu zibilləri də. Qoyun mən öldürüm də. Mənim payımdır də. Bir Ayda 4 killə qaldıram ha. 20 killə çıxırdım burdan. Heyf deyil. Əsəbləşirəm. Tez geldi 3 numara. Ben edindim onu da yani. Botum sizi. Bu oradan doğuldu. Bu oradan doğuldu bir defa. Yolun ortasında oturan yere doğulan ilk defa insan gördüm. Ben sana oradan gelip vuracağım. Başım karışır burada. Hayda, bizi duzduy. Duzduy biz. Ebi yok. Şimdi sağollaşacaktım usta. Akırıncı maçı oynuyordum. Çünkü PUBG'de videodayım diye. Pis oynayacağım ben. Hem bir şey yakışı oynayacağım. Dostlarımdan soruşun. Seymur'dan yattan. Soruşsanız diyeceğim. Oldu özü yakışı. Bakın sağ ol Samuskan. Bu hayazan benim bezdirəcəydi PUBG'de. Hayazanlanıram videoda. Ölürəm. Nə bilim da, əsəbləşmişəm. Əsəbləşirəm telefon qırım təhəsin dalğını deyirlər. Qırmaq istəmirəm. Oldu, özə yaxşı bağın, sağ olun, sağ olun. Gələn videoda görüşənə qədər. Bay bay, efendim.